Şəhid zirvəsinə aparan yollar, torpağın qeyrəti, elin qeyrəti. Torpağın üstündə igid oğullar, torpağın uğrunda elin qeyrəti. Ölümlə şəhidlik barışmaz heç vaxt, yaşadar vətəni el şəhidlər. Qanı bahasına uyuyar rahat, haqq gözü şəhidə nur, rəhmət dilər. Qızıl cilasında zərgər sorağı, bərq vurub tanıdar özü zərgəri. Qoynunda əzizlər vətən torpağı, keşikçisi olan şəhid əsgəri. Dinləyir ilk dəfə həyat yolunu, yenicə məktəbə qədəm qoyanlar. Öyrədir xələfə həyat yolunu, ömrünün mənalı anın danışar. Ötdükcə zamanın duruş gərdişi, nəsillər soraqlar şəhid oğlunu. Torpağın şəhidə olan vərdişi, vətən bütövlükdə görünməz sonu. Ey şəhid atası, ey məqəddini, yaşadır oğlunu elin yaddaşı. Vətən də bilirsə şəhid qədrini, şəhid atasının əyilməz başı. Tapdanan torpaqlar azad olanda, subay şəhidlərin görərik toyun. Şəhid ruhlarımız o həmin anda qəmli anasının qucaqları boyunca.